Halgarts diye Rafael Dadaşova'dan haber var. İGAS haber verir ki, ciğerinə su yığılan xalq artisti xeyli çəki verib. Onun bir neçə ay içərisində saçının və saqqalının tam ağarması da diqqətdən yayınmayıb. Onun yeni görüntüsünü sosial şəbəkə fenomeni Winner İlçin paylaşıb. Qeyd edək ki, xalq artisti Rafael Dadaşov dekabrın 2-sində axşam saatlarında mərkəzi Neftçilər xəstəxanasına ürəyin işemik xəstəliyi infarktından sonraki kardiyoskleroz və ağciyərin xroniki obstruktiv xəstəliyi diaqnozu ilə yerləşdirilib. Fotonu təqdim edirik.